أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين باعث الأنبياء والمرسلين ثم الصلاة والسلام على سيدنا ومولانا أبي القاسم محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين اللهم كل ولي الحجة ابن الحسن صلواتك على في هذه الساعة وفي كل ساعة وليا أرضك طوعا وتمتعه فيها طويلا وهب لنا رأفته ورحمته ودعاه خيرا ما ننال سعته فوزا عندك واقبل إلينا بوجهك الكريم برحمتك يا أرحم الراحمين سلامة إمام زمان عليه السلام جزال صلوات إحسان الله اللهم Her gün istəyirsən, bir-birinə nəhrə gedirsən, orada mısın, əmbiyyəm. Hammama gedirsən, qusr eləyirsən, aləmi mənada da bir dənə salavatla adam qusr-ı mənəvi eləyə bilər. Tamam günahların çirkin yüə bilər. Ki hədisdi, vücud-ü mübarəki Hazreti Xətmi Mərtəbətdən ki, buyurdular, mən salla aləyyə mərrətən, لم يبقى من ذنوبه ذره هر کس منه بیر دفعه صلوات گنرسه گناهلارندن بیر ذره ده قالماز هاموسی یولر ولی ارواح طیبات محمد و آل محمد صلوات نه یاد الی خصوصا که رمضان آینده Salavatın, hətmən salavat bərnamında olsun. Belə çətinliyin yoxdur, baba, biraz az danışarıq da. Adam görürsün, boş yer o qədər danışıq, hədərə. Nəli, cəmləsin, neçə cil dəftər olar. Hədərə danışmış yaxşam əcəm. Biraz onu salavatla, istiqbarla, la ilahe illallah deməklə, la havla və la quvvətə illa billah deməklə, Doldur günəndə dəftəri. Onların bir nuraniyyəti var. Öyle bir deysən, deysən, müddətdən sonra insanın qəlbinə nur gəlir. İnşallah o nuraniyyəti tapasan. Ərvah-ı təyyibat-ı cəmi ənbiya, oğliya, osiya, şühəda, siddiqin, salihin, salavat ehsan elə. Allah! Salli ələ Muhammed.
rahmat va adchi taray. Mücürüysen bir tane salavatına tamamı enbiyalara mürtebit oldun. Tamam oğluya, o siyah. Aslında bazı salavat evvelden ahıra can. Vakti mümini yad ediysen, böyle faydası insanın özüne geydi. Ölen müştehitlerin ruhin bu şehreden ve bu diyardan büyük büyük ulemalar olup, müştehitler olup. Cihani İslam'da, cihani teşeyyüde, onların hakları var bizim zimmemizde. Ne olur bir tane adam bilirsin bir tane yad elemeyle yani inşallah hakkı eda olar bizden razı olarlar. Onların razı olmağı zindecimize hayır bereket getirir. Tamam ulemalar içi bu diyardan dünyadan gidibler. Sülahalar salih insanlarda. Zakiran ehl-i beyt aleyhimusselam. Hamısın yad elecinen. Bütün fukaha ulemaların ruhin, şuhadaların ruhin, şuhadayı müdafi-i harem, valideyn, esatiz, zevil hukuk, hususen imamın ruhin yadile ve bereket-i salavat ber Muhammed Ali. Ve hacci ferecahın, beh beh, ne güzel salavatlar, Allah kabul etsin. سلامتی علمای اعلام، علمای مجلس، و سلامتی و خاطر شفای مریضان، رفع گرفتاری، گرفتاران، قضای حاجت حاجتمندان، هر کسون هر مشکلی وار انشالله، ماه رمضان ماه استجابت دعا دی، مشکلری رفع اولام، خیر و برکت، رحمت، جامعه‌مزه، مملکتمزه نازل اولام، ولی اساتیرلرین سلامت دینه، خصوصاً مقام معظم رهبرینین سلامت دینه جلب توجه مولا و سرورمیز امام زمان علیه السلام صلوات احسان الله اللهم صل علی محمد انسان Əlləşe özün tapa, özünü itirmeye. Bəşər özün itirik. Və elan, bugünkü dünyada bəşər özün itirib. Muraqib ol, özü itirmeyəsən. Vəxti insan özün itirdi, onda insanın Zindeci ferdisinde, cemisinde, camiyesinde, kullu şunatinde buhran yaranı. İstirab yaranı insanın zindecisinde. Perişan olu insan. Elan istesin, cavanlara şinasnami zindeci yazasan. Ki necür yaşayabilir. Bugünkü dünyada, Zavandı, ağaz zindeci. Ama görürsen perişandı, müstarib. Biraz çeçeği obrisine ki kırsın dedi, danışık danıştırıyorsan görürsen peşimandı. Beşer ya perişandı, ya peşimandı. Ve hatta bu beşer şad olar. Hacan bu beşer zindecisinden razı olar. Niye bu beşer buhrana düşer? Üç şey nu'u beşerin zindecisine gelir. Yas, mayus, istirab, perişan hal. Dil hura varidi. Heyrat. Heyran kalıp. Şimdi ne eylesin? Sercerdan. Bu beşer gerek bir özün tanıya. Alemin tanıya. Allah'ın tanıya. Ve özün tapa. Ben kimim? Çünkü bazılarının baksın zindecisine,
Şayet mesela lapsde danışın dediğim ben kimim odam diye ki yani, sadedir. Ama başarı içi var zindecisine bakıysan vakti haram yey ile bil fikirliği onun o karındı. Karnidir. Fakat karnını doldura. O evidir. Fakat gerek evi alıyor. O maşinidir. Gerek alı maşin mi? Niye haram yedi? Niye rüşve yedi? Niye 1 milyar böyle yedi? Ne cür? O özün itirip haberi yoktu. O özün terviyet edebilmeyip, özün tapa bilmeyip. Üç şey bunyadı zindeci insandı. Ve bu üç şeyi insan düz bile, düz eğilim tapa, cehaletle yaşamıyor. O üç şey ne menedi? Dünyadani, cihan şinasi, alemi tanımak. Bu alem ne menedi? Bu alem harabendidir. Bu alem hemen toprağdır. Hemen dağdır. Hemen taşdır. Hemen otdur bir yabanla bitir. Ben hansı alem diyem? Niye diriyem? Bu toprağ için özü ölüdü beni dirildi. Ben niye özü ölüdü? ذاتنا یافته از هستی بخش چی تواند شود هستی بخش بیر وجودی چی از وجودی یختی از جه وجود بره بلر بیر شیش ازنین یختی ناداردی از جهنی دارا ایلیه بلر فقیر فقیری دلدرا بلر زندگیسی او دا فقیر بو دا فقیر چی امامی سجاد علیه السلام دعای 13 صحیفه سجادیه ده بوری چی انا یرقب مودمون الى مودم نجور اولار چی نادار نادارون قفسون دویه اهل بوش اهل بوشون قفسون دویه صفاحتون من رعیه زلتون من عقلی مگر این چی عقلین دلدن برمیش اولا جره او آدمون قفسون دویسن چی اهل دولو دی Bu insanı hayatında, elminde, kudretinde, varlığında kim doldurur? Bu alemi kim doldurur? Cahandani, alem şinasi, bu dünyanı bir tanıyım. O marifet de insanı əvəz edir. O marifet. O marifeti tapbasın, onun Cüz-i zindeci insanda eser var idi. Her ne zindecimizde istirav varımız, giriftari varımız, dil vura varımızdı, niza varımızdı, hatta hanavadi zan-ı şoherdari de. Bir boğdu buna gaydı, sen bilmiyor bu alemde ne için yaşıyor? Kimi bu alemde? Bu alem ne için kurulurdu? Benim kefime kurulurdu. Məni bəşərin meylin otarmağa qurulub deyir. Hamımız gəlmişik çoban olaq özümüzü otarmağa. Bax, deyirsən filan kəs çobandı, bəli, heyvan otarır. Amma özü görəksən, ürəyi Allaha vəslidir. Adam, bəzi qəzayayı nəql eləyiblər o. Həqayiqi nəql eləyiblər. Öz yerinde bahs vardı. Ama bu alemde abnai başar kesirun minen nas özün otarı bu alemde. Emyalin otarı bu alemde. Dünyanın mezra'i emyalı görür. Dünyanın mezra'i havası görür. Dünyanın mezra'i şehveti görür. Dünyanın mezreyi şikemi görür. Bu insandır ki alemi düz tanımayıp.
cahan şinası eləməyib idi. Bu aləm hara bəndidir? Bu aləmin əvvəli haradır, axiri haradır? Quran insana deyir, inna lillah və inna iləyhi racun. Bir qanun. Aləm Allaha bəndidir, axiri də Allahdır. Huvəl əvvəl, vəl axir, vəl zahir, vəl batin. Aləm budur. Bu gözü gərək Quran insana alça. Bu binişi gərək Quran insana verə. Bax, gözü aç aləmə bax. Aləm şinası eləc nə? Dastan nəql ilə deyilir, Sultan Mahmud Qəznəvi İranda şahlıq eləyib. Əhli Qəzni, Əfqanistan. O zaman mən atıqın hamısı bir-birinə qatışığım işdə. Nə qədər əhli Xorasandan, əhli beytün, Xorasan yeni qısq edir, ta Əfqanistanın da bir bəxşi əzim şamil olay. Bunlar əshab-ı buzurc əhli beyt bu mənatıqda olublar. Məzar deyilərə, məzar şərif, orada bir ziyarətgah var, bir nam-ı qəbr əmirul-mümin Əli ibn Əbi Talib. Bəli. Və nəqlədə vardı ki, bir karıvan yola saldılar Kufədən o tərəfə, ta Bəni Üməyyə bilməyələr Əmir Əl-Mumunun qəbri hardan dəfn idi. Ora həzrəti yollamamış, həzrəti Kufədə dəfn oldu. Amma məlumdur, orada əshal varlar imiş də, sirrin üstünü örtəymiş də, raz üstünü örtəymiş də. Mən atıq də, yəni, belə... Allah Sultan Mahmud da bu məntəqədə hökumət eləyib, bir dəfə eşidə gəzə idi, çıxmışdı çöllüyə, səhra gərdi, Allah şikar eləyidi, nə mənə vur idi, bundan qədim şahlarında işləri olarmış, şikargahları olarmış. Dünyada, eynən ləzinə əmmərul qüsura, hani onları ki, qəsrlər tikdilər, ha? Şahlıq elədilər, ha? Hara getdilər. Ha, bizim ki, hissad yoxumuzdur. Ha, ona görə biz də məğrur olaq. O, mərhum Şəhriyarın şeiri var, deyir, dünyaya xitab edir, kimin ki sən? Yiyən kimdir, sənə doğru deyən kimdir? İçib boşlan, dolan dünya, yalan dünya, yalan dünya. Səni fərzanələr atdı, qapıb, divanələr tutdı, kimi aldı, kimi satdı, alan dünya, satan dünya, yalan dünya, yalan dünya. Səni bayquşlar alqışlar, dəli viranəni xoşlar, əqlə dolan səni boşlar, içi boşlan, dolan dünya. Puç deyə bir şey yoxdur ki. Yalan dünya, yalan dünya. Yürəyi ver Allaha. Bu həstini bənd eləməyəsən, tohidə heç sad yoxdur. Puçdur. Bəndi, xəbərimiz yoxdur. Bey belə məclisdən, fəqət himmət bunadır ki, baxəbər baş. Fəqət istəyir, baxəbər olaq. Və ilə əsli aləm budur. Bəndi tohid də aləm. Necə ki, o uşaq bəndi nafilə ananın vücuduna bəsuləy, ondan təqziyələy ananın vücudundan. Əgər o bəndi nafi qırılsa, uşaq ölər. Bu aləmin bəndi nafi, bəndi tohiddir. Huvəl həy, huvəl həyyül qəyyum. Allahu la ilahə illə, huvəl həyyül qəyyum. La təxuzuhu sinətum və la nəum. Həy qəyyum odur ki, çort tutmay onu, yuxu basmay, mudam, daimən o padişahı mutləqəsin. Həmişə şahlıq eləyik. Həmişə gərək Allahdan alasan. Şahımız yatmayıb ki, biz yataq. Daimən o padişahı mutləqəsin. Dər kəmalı izzi xud müstəqrəqəsin.
Bir tane keçeydi, bir tane çobanla rüberu geldi Sultan Mahmud Gaznavi. Çobanı danıştırdı, gördü bunun. Şuğlu çobandı ama aklı şah var idi. Ne büyük aklı var. İnsanın böyle aklı nedir de. Dünyada her meşgalen oluyorsun, meşgalen nişanı kemaldir. Yolu tapçinen. Şuğlu buna hatır, insan imrarı maaş ediyor. Hayat maddisin keçirde. Enva şuğulda camiyede lazım desem vacibi kifayidir. Aslan birden hamı diye ben keşabetçiliği elenmeyeyim. Kulli camiye harama mürtekib olubdu. Çünkü niyazı camiye gerek vacibi kifayidir. Kulli camiye cemleşe diye damdarlık elenmeyeyim. Harama mürtekib olub kulli camiye. Vacibi kifayidir. Mecidin ki 5-6 nefer qiyam eliyler obislerden teklif sağıt oluyor. Gelen o halde yaşıyor da. Kulli camiyede hamı diye ben istemeyem giden düştür olam, təbib olam ile isteyen bazarı olam. Hamı günah eleyimdir. Mecenin ki 5-6 nefer tapla gidi təbib olasın camiyenin niyazıdır. Bunlar beray imrar maaşdır. Hifz-i nizam-ı zindəcidir. Rəbdi yoxdur kemalat insaniyle. Gerek o kemalat insaniye xunicicər yiyəsən, gözü aləmdən örtəsən, özü tapasan, nəfsi insan insanı sərgərdan eləmiyəm, nəfsi insan insanı heyran eləmiyəm. Qur'an buraya hər kəsə şeytan təsəllüt tapsa onu heyran qoyar. Kəlləz istəhvət xuş şeytan fil ərz heyran. Hər kəsə ki şeytan onu səhv-ı qəflətə salsa, heyran nəticə-i zindəcisi heyrətdir. Vəlu 80 sal ömr eləyə, 100 il ömr eləyə. Qocalıqla heyrət qutaracaq. Yox. Necə insan əvvəli zindəcisindən tapa. Gördü, çox qabildir. Adın nə mənədir? Əyaz. Sənin yerin buradır, Əyaz. Qoyunları boşda gedək, mənə vəzir ol ki, adam ondan kadın kuş düşür demişler. Herkesin başına düşürmüş. Uşah oluymuş. Şaşırı hocur oluydu. Bəli. Bəli. Hamıya növbət düşeydi. Hamı görüydü ki bir şey. Bəli. Olmuyor. Yalan rəydi de verilir. Rəydi camiyede. Qaşaydı. Ama. Görün ne kadar aqılıyık. Aqılana yaşıyık. Arifana yaşıyık. Bu hünəri gerek özümüzden görsədək. Cəmlədi vəsailindir, gedək. O da bir dənə çarığı vardı, bir dənə də pustini qusvən, qoyun dərisi vardı, həmişə üstündə oturardı. Çarığı ilə dərisin götdü, düşdü yola. Darayısı o idi. Kulvarığı bir çarıq idi. Bundan qədər çarığı gəldi, o sizin keçmirdə qəşəb biləklər. Bəli. Hala pusti heyvandan cürarmışlar, heyvanın dərisindən cürarmışlar, öz əllərində toxuyarmışlar. Hala indi ənvay dünya əvəz olub da rahat idi, amma çox rahat zindəcidir. Amma Qur'an buyuruyor ki, haqqda sibqət eləyənlər hamısı o keçəcənlərdir. Qəbirlərdir. Qəbirlər. Onlar ki, sax zindəcidir. Rahat edir ki, naşükürük. Narizayəti doldurub camiyəni. Aləm, niyə? Çünki hamı istəyir bir tərazda zindəcidir. Tərazı alidir. Deyim, əlhəmdülillah bu çörəyimiz var da yedir. Yaş deyirik ki, elhamdülillah. Lain şekertum lazidannakum. Allah böyle şakir ol, artırırım. Ne Allah artırır da? Narzayeti ne için? Ben pesendim ansıra canan pesenden sen istesin Rabbim. Cahtirdi çobanı eledi sadr-i azam. Nəxus vəzir-i məmləkət. Axı, məmləkət için o zaman tek xəvanın imiş də, xan bir məntəqədə ondan təvayif, hükuməti, mülük, təvayifi hərə bir məntəqədə şahlıq iləymiş. Və özü üçün bizdən bir nəfəri gətirən bir çoban hamısın hakim olsun. Ha? Çox çətindir də. Bəli, o xanım deyik, xan dünyadan gedeydi, xanımın gətirdilər, dünyadan getmişdi, bir axır vida eləsin xanımın, baxdı, ondan deyik,
gözü göymüş. Gözüne bakabilmeyip hanım korkusundan dedim öyleyim. Beşer. Ondan bu toprağın elinde esir. Ha, özür diyen ne deyin adam? Beşer beter içeride firon yatıp insan içerisinde. Haberi yoktu. O fironu gerek öldüresen. Kulli memleketi verdi elinden. O da aşık Sultan Mahmud Gaznevi'ydi. Canın bir birerdi. Allah'ın acıları bucur oladı. Her neyi bize Allah verirdi ama o Sultan Mahmud'u görüyor, Allah'ı görmüyor. Ya Allah için öyle, öyle namazda öyle, o secdeye alnı koyanda öylesen Allah'ın mehzerinde. Bu halin ola Allah'ın mehzerinde. Aslen şerminden öylesen Allah'ın mehzerinde. Ben ki başım ki beran hatırı altır güzerem, lütfü ha mi kuni ey halk derat tağcı serem. Allah'ın huzur olasan, mehf olasan, alem-i beşeriyeti mehveliyesen. Olduk bəli, memleketin böyüğü bir tane otaq özü için ixtisas vermişdi. Heç kəs qoymaydı otağa varid olmağa. Möhkəm quful vurmuşdu qapısına. Hər gün gələydi, özü girəydi otaqda əyləşirdi. Çıxanda qufulun vuraydı. Ətrafıyan dedilər, ha, bu da gəldi başladı dünya cəmləməyə. Qızıl cəmləməyə. Özü üçün heç kəs də qoymayı otağına girməyə. Sultan Mahmuda dedilər, bir dənə çobanı gətirdin, bu da başlayıb özü üçün aləm cəmləməyə. Bir gün sizi görəcəksən, səni yıxıbdı, özü şahlıq eləy. Dəstur verdi, Taran Saranı məmləkət cəmləşdi. Ayazın xəbəridir, bunun otağın qapısını sındırın. Sındırdılar qapısını, girdilər içəri, baxdı, oyuna girdi, bir dənə çarıq var, bir dənə qoyun dərisi. Heç nə mənə yoxdur. Dedi, bu əyaz bir dənə, bir dənə saxtımanı, bir dənə çarıq dərisi nə onun? Qoyun da, nə üçün o? Bəd dedi, əyaz həkim adamdır. Öz zihnində, gedin gecə vəxtində, yuxudan ilə, yorğan döşəyi ilə götürün, gətirin bura. Elə hücum elədilər ilə yuxuda, beynəvanı yuxudan götürdə, o cür bəhli ilə o vəziyyətlə gətirdə Sultan Mahmudun məhzərinə. Sultan Mahmud dedi, bu nə mənədir, bu otağı qufl vurubsan, içinə bir çıxarıq atıbsan, bir dəri, qoyun dərisi. Dedi ki, o mənim xəlvətimdir də, hər gün orada oturuyam, Allahla danışıyam. Ha, deyəm, Xudayım, mənim tamam darayım ilə bu çıxarıq idi, bir dənə bu dəri, məni Sultan Mahmud'u vasitə qərar verdin, üzətdin də məni. Neymət Sultan Mahmuddandır, olmasın mən Sultan Mahmud'a xiyanət eləyəm. Hər gün o çıxarıq dəriyə özümü ərzə veriyəm, ta özümü itirməyəm. Amma görəcəm, bəzi adam biraz dünya üzünə gətirdir, danışığı fərq eləyik. Danışığı bir nəfər deydi, vasit oldum bir nəfər, qazi ola bir məntəqədə. And şeydi deydi, sabah ki rubəru gəldimişəm mi, danışığı fərq eləydi. Səsiyyəsinin əvəz olmuşdu, Allah-ı şeytan gidə insanı silinə içərisinə. Adam fikirləyir ki, ütəməddindir, böyüdür, putsdir, puts. Kəlləsiz təhvətuş şeytan, fil ərz heyran. Bəd burada bu misalı vuray ha. Çarıqət nutfə əst. Xunət pustin. Bağı ey xacı az ətay ust in. Səndə malikül mülk aləmi həstiyə bir bax cinən. Qulillahümmə. Malikəl mülk. Tu'til mülkə mən təşə. Və tənzül mülkə min mən təşə. و تعز من تشا و تذل من تشا بيدك الخير انك على كل شيء قدير سن د öz rabitə quşu evində Allahla özür eləcinəm özü tanı Allahı tanı özü dinəm mən həmon torpaqdım ki nütfə elədim məni bu nütfənin heç ərzişi yox bu nütfənin üstündə nəqqaşlıq elədim dəhət nütfə ra surəti çumpəri دهت نطفه را صورتی چون پری
ها الله ها باق چه بر آو کرده است صورت جری الله تافته چه فیلم ایسه بو معرفت گله انسانا اچرسن اچرسن فکرلرزن حیاتونده پرواز دیسن و هر لحظه ده انسان پرواز در عالم ملکوته هیلت رها کن آشگا دیوانه شو دیوانه شو وندر دل آتش درا پروانه شو پروانه شو هم خیش را بیگانه کن هم خانه را ویرانه کن وانجه بیا با آشگان هم خانه شو هم خانه شو باید چی جمله جان شوی تا در خور جانان شوی چون سوی مستان می روی مستانه شو مستانه شو بیلیسان ها را جدیسن پیغمبر اهل بیت پیغمبر طرف جدیسن اونلار مستان توحید دیلر سقاهم ربهم شرابن تهورا سنده جدی و شراب تهوردان ایچسن مست حق قلسان فکریسن هوشیارسان فکریسن هوشیارسان مست دور هوشیار اولما هوشیار اولما به قول مرحوم فیضون شعر وارده هوشیار کو هوشیار کو بوده هستن ذرات جهان مستن ذرات جهان هوشیار کو هوشیار کو در قیل و قال در قیل و قالند این همه بیدار کو بیدار کو عالم مسته ما بیز قیل و قالا گرفتاری اوی اما میشی Gilgaldan o ya. Özü tap. Tap. Allah'ı ile ol cine. Şirinli orladı. Tamamı buhranı beşer buradadır ki Allah'ı tanımayıp cahandan döyür. Bu dünyanın özün göreyi, bu dünyanı görmeyip bendi naf vardı, müttesildi malikül mülke. Biz kimi yakı? Niye Sultan Mahmud'u alemi vücudu tanımıyorsun? Huvel Mahmud. Ya Hamid, ya Mahmud. Elhamdülillah Rabbil Alemin. Yani Mahmud sensen hem de manası yoktu da. Mahmud'u zatın hem de senindü. Onu taf. Ve böyle ibadet, itaat. Bunlar hamısı mükeddemedi ki Allah'ı tafasan. Ne kefelerse. Ay kıraati nâgleydi. Acay kıraati sallamallahu ta'ala bir. Çok müveffek ruhanların biri memleşette cihanı teşeyyüde. Ay kıraatidir de. Nâgleydi dedi bir defa kulasa bir elamiye verdi. Dedi herkesin zinnecisinde bir hatıra var nocavanlardan. Xatıra yazsınlar yolusun, cavanlıqlarından, no cavanlıq. Hər anın zinləcində bir gözəl xatırat var da. Yazılı sətha cilt kitab olar. Hamısı amuzəndə. Və zinləcə murur eləyəndə bir şirinlik var bir məqtədə. Adam görüb bir qeyb ilə bil əli gəldi insanın zinləcisinə. Hər ləhzə o cürdə, qahi çox numud yolu. Və illə hər ləhzə qeybinəndir. Bu əlimi cəmliyə matiyyəm qeybinəndir də. Həyat da Allahdan gəlir. Çünkü daimən o padişahım, Allah'ın şahlığından çıxıb mənim əlimi açıyam, örtüyam. İmkanı yoxdur. Əgər deyəsən, bu barmağımı hərəkət verdim, Allah'ın şahlığından xaricdir, kafirdir adam. Küfridir. Padişahı mütləqdir o, qülillahümə manik əlmək. Bir dənə qarışqa onun səltənətindən xaricdir. Allah'ın səltənəti nədir? Özümüzü tapıb, vaxtı Allah'ı tapdın, tapıbsan, hər nəyi tapıbsan, özü tapıbsan. Rıza Quran buyur, vəla təkunu kəlləzinə nəsullah fəənsahum ənfusahum. Olma onu iddə cəmaatdə ki, Allah'ı yaddan çıxartdılar. Nəticəsi bu oldu ki, özlərini itirdilər. Özləri yaddan çıxdı, baba, biz möhtac Allah, nəinki Allah möhtacdır bizə. Biz muhtacıyız. Ama hemen duayı Ebu Hamza'da var. İmam Saccad buyuruyor ki, eyle mene mehabbet eliysen, eyle bir sen mene muhtacsan.
Allah budur daha. Tahabbab da ilerik. Değil mi benim muhabbet görseydiysen? Değil. Daimen süfreyi muhabbet serip de alemde Allah. Böyle buyuruyordu ki bir o kadir dedi şayet 1 milyon namı mesela geldi. O hudu bu namıların hamısın, bu hatıratın hamısın. O hatıratın içinde bir 11 yaşında bir kızın hatırasını intikab elədi. Yazmıştı, Məşhədə gedeydim. Otobusda eyləşmişdim. Yaptan bizdən gözüm düşdü, günə gördüm, gün batı. Ey vay, mən namaz kılmamışam. Namazım qəzaya gedik. Ha. Burada da bir əhdidir də. Ta insan mükəlləf olur, insanla Allahın arasında bir əhd var. Əhd nədir? Namaz. Əhd nədir? Haramdan özü saxla. Əhd nədir? Gözü naməhrəmdən ört. Əhd nədir? Qarnın, ağzın haramdan bağla. Bunlar əhdullahdır da hamısı. Hududullahdır. Bu hududullahı taf. Düşdüm müstərib oldum. Mənim namazım gidi. Atama dedim ki, baba namazım qəza olur. Mən namaz qılmamışdım. Babam dedi, maşında gidiyor. Olan diyor, çıkar sonra qəzasını qılarsan. Yox, dedim baba, icazə verirsən, neçə ləhzə özüm özümə müdiriyyət eləyim. Qay evdə uşağı bir meydan ver, müraqibət eləcəyən. Tərbiyyətdə mühümmüdür də. Nən çeyi başına verirsən, kəs səsi, sən nə biləyirsən. Yox, o bir zaman atış izir xakislər olar o. Vəxti ki, bir həddə çatdı gördük, bəli, eləyə bilər, yox deyirsən, yox. Özüm billəm, tünd elər sənə, xərab olar. Qanundan çıxar, qanundan çıxır, xanavada dağılır. Ha. Meydan ver, hərbi mehridən istifadə elə, nə hərbi zordan, yox, mehir. Borrand, mən şəmşiri borrandıdır az məhəbbət yoxumuzdur. Şəmşiri məhəbbəti çək aləmi fəth eləcəyəm. Ne şəmşiri məhəbbəti çəkməyirsən, şəmşiri çiğnə çəkirsən, qəhrə çəkirsən. Olmaz. Hər kəs sənə qəhrəli get qapısına denən, mən eləyə bilməyəm, qəhr eləyəm. Kefin nəcirdir, qardaşım. Səlamun əleykum. Onun məlum olur, oruç tutursan, Allaha tabi olursan. Yoxsa qardaş-qardaşın önləm 5-6 idi bir-birimizi danışdırmıyor. Bu da oldu zinləcəyi. Deyirdi, de, xanım kişi bir-birini danışdırmıyor. Bir de bir xanım gəlmişdi şəhərlərin birində deyirdi, 5 ildir evdə bir-birimizi danışdırmıyor. 5 il. Deyirsin ki, qəhraman susun. Gələk sizin böyük aparalı o, nə mənə o, UNICEF-dir, nə mənə də orada adıza yazılar. Qəhramanı qəhr. O, nə cür zinləcidir? Nə cür keçinməkdir? Heç məunası da yoxdur, heç xərci yoxdur, sərmayını Allah döküb içərimizə, fəqət deyib xərçdə. Baxılı, məhəbbəti ki, orada hədər olub gedəcək. Xəş demək, nə özümüzə xəş, nə özüyə. Bundan bədbəxt insan tapılar. Hətdə iki xülasa, bu xanım qız, dedim, dədəm, atam dedi ki, ev yoxdur, sən özün, özü müdiriyyət eləcənin. Orada ab mədəni var, dedim, bu ab mədəni ilə dəstəmaz aldım, burada namazım var. Nəyə dəstəmaz alırsan, bu aşqal qabı ki, qoydu otobusa, ya su dedi, ona tökərəm. Qoydum onun qabını, dəstə hazırlayım, şagird ranını keçəndə dedi, nə eləyirsən? Dedim, namazım qəzacı, istəyəm dəstə namazına. O getdi ranəndə, dedim, ranəndə o aynədən bir mənə baxıq. Bir də gördüm, haşiyi caddədə saxladı maşin. Çağırdı xanım qız, keç namazı qılçını. Ondan deyə getdim namaza dayandım, namazımı qıldım, əsr namazı dönüb dalı qayanda gördüm 17 nəfər namaza dayanıb. Bunların hamısının namazı qəzaycı deymiş. Öz-özümə dedim ki, bir dənə də 11-sinin də qız bir cəmaətə Allaha xatır imamət eləyə bilər. İmamət elədim bu cəmaata. Sən Allah gəldi adamı böyüyü isim nə deyir ki? Allah adamı böyüdü. Vallahi tapaq da həyatımızda, cililiyimizdə. Ha.
İtirməyin özü. Allahı burada tap cinən. Bu Allahı nəcür tap? Aləmi Allaha bənd gör cinən. Ondan cahandari bu aləmin hamısını gərək saxlayasan, idarə eləyəsən Allahın adı ilə. Ondan zindəci fərdündə də nəqqaş zindəcün Allah ola. Qoyma özgəsi sənsin nəqqaşlıq eləsin. Eşqahayı kəspey rənci buvəd. Eşq nə buvəd, aqibət nənci buvəd. Nənc özü üçün xəridarlıq eləmə, cavan. Həqiqətə eşq yetiricindən Allah özü zindəci idarə elər. Allahın əlindədir. Allah özü səni idarə elər. Zindəci çövrər pərverdiqarə aləm. Həyatı qeybə vəsil eləcindən. Qeyb. Qul huvallahu əhəd. Onu vəsil eləm. Bəs bu da bu mərifət bizim. Lənci mərifət. Bunu insan həyatına gətirsə, zibatərin zindəci zindəci insan. Nizam-ı aləm nizam-ı zibadır. Zibatərin. Bu zindəcimiz də gərək o cür gözəl, ən gözəl və əslə Azərbaycanlı demişəm. Ən gözəl zindəci olan. Allah bəyənən. Yəni bizim yaşaymış eyni aləmin binası təki olan. Nə cür olar baxdı ki, aləmi bina eləyənin dəsturatı ilə yaşayasan. Zindəcin eyni aləm kimi möhkəm olur. Bu aləm dağılmır. Neçə milyard idi bu aləm yoldadır. Bilmir. Dağılmır. Amma biz bu həftə izdivac edir, gələn həftə təlaq. Nə tez dağıldı. Məlumdur ki, tohididir, ilahidir. İlahi, ilahi zindəcinin fundasyonu o qədər möhkəmdir, heç zəlzələ dağıda bilməz. Heç zəlzələ, heç atış fişan dağıda bilməz. Əs-salamu aleykum, ya əhlə bəytin, nübub. Allah gör, biz kimin qapısındır? Əhl-i beytin qapısındır. Ey nə turab və Rəbbül ərbə. Allah bu xaçə, bu toprağa nə qəq qiymət veribsən. Biz hara əhl-i beytin qapısındır. السلام عليكم يا أهل بيت النبوة وموزع الرسالة ومختلف الملائكة ve mahbetel ve madine rahme ve huzzan elin Əgər əhli kufə məhəbbətlərində sadiq olsaydılar Mərifətləri kamil olsaydı, Müslim İbn Əqil küçədə tək qaldı. Bu dünya nə mənədir? Birdən 30 min nəfər hamısı qaçələr, bir nəfər qaldı. Var olsun sizə. Aferin şühədələrimizə, aferin pedaranı şühədə. Məsciddən çıxdı, heç cəz yox idi, heç bilməydi, sağa gezsiz. Mən izləməyəm müfəzzə.
güzel cereyalin diye. Fakat bir kapıda dayanmıştı bir hanım çıktı gördü bir namerem kişi kapıda dayandı. Ey müntezir oldu gitmeye gördü dedi o ağa buyurdu ki olsa bana biraz su ver içim tecniyem. Su bahaneydi gitti su getirdi verdi içtim. Gördü gene gitmeyi dedi ağa be suyu da içtin git buyurdu ben Müslüm İbni Akil'e. Benim yerim yok diye. O hanım çok teaccüb eledi. Açtı kapısı, buyurdum ben mihmanım, bana mihman ol, ben sana mizbah. Geceni konak olur, süvencen ibadet edilir. Day ne oldu, ne keşti, ne cür reşadet verdi, hile karca verdiler, desgirlediler, eman verdiler, ağa teslim oldu, getirdiler Darül İmariye. Çağırdım Ömer İbni Zeyd'i veziyet edildi, Ömer İbni Zeyd, ben name yazmayacağım, ebadiler. İpek göndercine denen ağa gelmecine kuvviye ehdileri zıdırdılar. Ay, abardılar Darül İmarenin üstüne. Diyordan üzün çöreydi Kerbela'ya selam aleyk ya Abdillah. Gelme ağaya ya. Darül İmare'den attılar yere Müslüm'ü şehit ediler. Bekdi Mezir-i Kerbela'da kadere bu Abdillahül Hüseyin'e çattı. Müslüm'ün bir kızı vardı, onu çağırdı, oturttu dizi üstüne. Ele elin başına çekeydi, birden bu kız dedi, ağa mecer meyyatim olmuş. Erzeliyem ağaya, kaç bir ne verdi olaydı, senin o yetime balon, rükeyelim başına geldi. Hüseyin'im ağaya. إلهي باسمك العظيم الأعظم الأعز الأجل الأكرم بأهل بيت رسول الله وبمسلم ابن عقيل يا الله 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 يا مقلب القلوب ثبت قلوبنا على دينك فاشفنا يا غازي الحاجات ويا كافي المهمات إنك على كل شيء قدير اللهم عجل لوليك الفرج والعافية والنس وجعلنا من خير أبائه وأنصاره وجعلنا من المستشهدين بين يديه بار لا دنيا وآخرة بز أهل بيتنا محشور لا دنيا دا زيارت لرنن آخرة دا شفاعت لرنن محروم لما Allah bağ imanlı gıybet imamı zamanı bu ayın hürmetine an veriyem. Bize affela.
Fərəc imam zamanı yaxın elə. Bizi bağışlamamış bu dünyadan aparma. Özümüzü, oğladımızı, çırağı din qərar ver. Şərri nəfsidən bizi uzaq elə. Həvaici mümini, müminat, həvaici bu cəmbərə vurda bir xeyr elə. İmam rahil, şühədə əsatir, şühədəy müdafiə hərəm. Qəriq rəhmət elə. Bar ilahə. مقام معظم رهبری طول عمر با عزت کرامت الم عبادتلرمیزی قبول الم والدین زبل حقوق مورد لطف و رحمتون قرار بر عاقبت امرمیزی خیر ختم الم اجل اللهم فی فرج مولانا صاحب الاسلام.